Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. Bugün U12 ligasının sonuncu qarşılaşması Sumqayıt Qarabağ görüşünü sizlərə təqdim edirik. Artıq ikinci turun bütün görüşləri başa çatıb sonuncu oyun Sumqayıt və Qarabağ arasında olacaq. Hörmətli futbol azarkeşləri baş hakim Hüseyin Vəliyevdi. Ona da hər iki komandaya da uğurlar arzu edirəm. Bismillah. İnşallah bol qollu bir oyun olar. Görüş başladı. Gəlin komandaların heyəti ilə tanış olaq. Əvvəlcə Qarabağdan başlayırıq. Qapıda 1 Səid Bayramov, 2 İsmail Rəsulov, 4 Daniel Medvedev, 5 komandanın kapitanı Miroslav Medvedev, 9 Hüseyin Novruzlu, 7 Ramil Əmirquliyev, 10 Raul Hüseyinli, 30 İsmail İmanov, 20 Səbran Muradlı. Baş məşqçi Elşad Xuradadov. Xatırladım ki, Qarabağın aparıcı futbolçularından biri, iştirak etdiyim bütün görüşlərdə qol vuran iki futbolçudan biri Timurçin Yahya xəstəlik yüzündən bu qarşılaşmanı buraxmalı olub. Allahdan ona şəfa edilərik. Xatırladım ki, Hüseyin Novruzlu ilə birlikdə iştirak etdiyim bütün görüşlərdə fərqlənən iki futbolçudur. İndi Sumqayıtın heyətinə nəzər salaq. Qapıda 1 Yusif Mirzəmətov, 3 Əli Əliyev, 4 Abdullah Tahirli, 5 Həmid Məmmədzadə, 10 Murad Məmmədov, 8 Ehran Məmmədli, 7 Tunar Şirinli, 13 Kənan Əlirzadadə, 6 komandanın kapitanı Cavidan Əmirli, baş məşqçi Azad Mütəllimov. Sumqayıtın ehtiyat oyuncular skamyası ilə tanış olaq. 12 qapçı Yusif Süleymanlı, 9 Fərid Tağzadə indi Qarabağ hücuma çıxmağa çalışır. 2 Roman İsmailzadə Qarabağ hücum qurmağa çalışır. Hüseyin sürməsi indi. Yenidən Hüseyin özü irəliyə, hələ ki top Hüseyindədir, lakin topa çatmaq mümkün olmadı. Ehtiyat oyuncular skamyası ilə tanış olurduq. 2 Roman İsmailzadə, 15 Sultan Zeynallı, 14 Yunis Oruczadə, 15 Yusif Abbaszadə. Qarabağın ehtiyat oyuncuları skamyası daha genişdir. Qapıda 99 indi. Ötürmədə səhv İsmail təhlükəli vəziyyətə gələnə bilər, lakin top meydançanı tərk edir. Küncüdən zərbə. Qapçı 99 Adəm Babayev, 3 Müslüm Vəkilov, 8 Elmir Alxasov, 60 Kamal Bayramov, 6 İbrahim Rəsulov, 17 Ağa Oruczadə, 15 Fərid İsrafilli, 16 Bayram Məhəmmədli, 40 indi. Gəlin Qarabağın hücumuna baxaq. Hüseyin qapıya zərbə indirir, qapçı Yusif yerindədir. 40 Məhəmməd İsmailov, 11 Murad Nəsibli, 19 Yusif İsmailov. Sumqayıt hücuma çıxa bilər. Tunar yox, qapçı Səid topu ələ keçirir. Görüşün əvvəlində qeyd etmişdim, bugün ikinci turun sonuncu oyunudur. Keçirilən görüşlərlə tanış olaq. İndi Hüseyindən gözəl hərəkətlər. Xan, yəni Respublika Olimpiya Futbol Məktəbi gedir bu komandan. Rofun modelin 2-1 sabah Lamasiya, səhv etməmsə bu görüş 9-0 hesabı ilə sabahın xeyrinə başa çatmışdı. Amasiya Baku Sporting 4-0 Baku Sporting bu görüşdə qələbə qazandı. Neftçi Mübarizin qapısından 7 cavabsız top keçirdi. Vətən 2-1 EFA-ya məğlub oldu. Neftçi İdman qrubu 3-1 hesabı ilə Zirəyə məğlub oldu. Səbail isə 1-0 hesabı ilə Xocalını məğlubiyyətə uğratdı. Top orunda indi mübarizə gedir. Qarabağ Medvedev hücumun cinahını dəyişir. Sol cinaha yenidən Medvedev. Sumqayıtın pressingi devam edir. İndi Sumqayıt futbolçuları topu ələ keçirdilər. Yox, yenidən Qarabağ topladı. Gözəl hərəkətlər. Ramil yaxşı ötürdü. İsmail istiqaməti. İsmail qapını yoxlaya bilər. Zərbə top qapının arasına keçir. Medvedev cərmə zərbəsi yerinə yetirəcək. Komandanın kapitanı zərbə. Qapçı komandasını qoldan xilas edirdi. Küncüdən zərbə. Xatırladım ki, Qarabağın U12 komandası ötən mövsüm Azərbaycan çempion olmuşdu. Final görüşündə indi qapıya aşılma zərbə. Yusif diqqətlidir. Ötən mövsüm final görüşündə vətəni 4-3 hesab ilə məğlubiyyətə uğratmışdı. Komanda çempion adına qazanmış. Düzdür, indi bu mövsüm xallar olmayacaq. İndi Sumqayıt hücum qurmağa çalışır. Kənan yaxşı ötürməkdi, lakin Muradla bir-birlərinə başa düşmədilər. Yenidən Kənan topladı, sol cinahla indi ötürməsini etdi. Qayda pozulusu yox, hakim qalx dedi, bildirir ki, qayda pozulmadı. Murad Məmmədov yerdə qalmışdı, hakimə itiraz edir. Tunar da bildirir ki, axı necə qayda pozulmaya bilər, amma və baş məhsəri bildirir ki, heç nə yoxdur.
Sumqayıt futbolçuları yenidən Kənan Topal bu dəqiqələrdə komandanın heyətində ən fəal futbolçulardan biri Qarabağ topu aldı. Raul Hüseyindən oynadı hücumun cinahını dəyişirlər. Yenidən Hüseyin yox. İki nəfərin hədəfi keçmək olmadı. İsmail az qala İsmail topa birinci çatacaqdı. Lakin Sumqayıt müdafiəsi bu epizodda yaxşı oynadı. Küncüdən zərbə yox hakim. Küncüdən zərbəyə vaxt vermədi. İlk hissə başa çatır. Hüseyin Vəliyevin fiti ilə ikinci hissə sağ götürəcək qapılara qol vurulmayıb, qolsuz bərabərlik davam edir. İlk hissədə hər şey var idi. Çatışmayan yeganə qol deyim. Dedək ki, ikinci hissədə o ilk hissədə çatışmayan qol gələcək. Qarabağ topu oyuna daxil etdi. Ötürmə. İndi az qala Murad topa çatacaq. Yox. Murad topa çatır. Qarşısında Müslüm var. İkinci hissədə meydana daxil oldu. Murad indi keçməyə çalışır. 3 rəqib var onun əhatəsində. Hər birinin əhatəsindən keçdi. Murad sağ cinahla rəyəlidir. Yox, yox, alınmadı. Müslüm buna imkanı vermədi. Küncdən yox, qapıdan. İndi Qarabağın heyətində dəyişiklik baş verir. Komandanın ulduz oyunçularından biri Raul Hüseynli meydanı tərk edir. Onun yerinə isə 6 nömrəli oyunçu İbrahim Rəsulov oyuna daxil olur. Meydanın mərkəzində top orunda mübarizə gedir, tərs soxunmuş. İndi İbrahim ikincisi də meydana daxil olsa, cinah rəhlir qapıya. Zərbə Yusif Mirzəqadov komandasını qollarını xilas edir. Sumqayıt təhlükəli nöqtədən cərimə zərbəsi yerinə yetirəcək. Komandanın təhlükəli futbolçularından biri Murad Məmmədov topun gerisində də yanıb. Azıqa keçilər də Sumqayıtdan qol gözləyir. İndi yox, hakim hələ işarəsini vermədi. 3 nəfərdən ibarət canlı sərt yanıb. İndi Murad qapıya zərbə indirir. Səhid deyir gözəllikdə komandasını qoldan xilas elədi. Küncüdən zərbə az qala Qarabağ futbolçuları qapısında top görəcək. Küncüdən zərbə görək Sumqayıtın bu hücumu nə ilə nəticələnəcək. Təhlükəli gəlmiş Sumqayıt içəriyə doğru ötürmək. İndi zərbə indirmək lazımdır. Lakin 6 nömrəli oyunçu Zavidanın zərbəsi dəqiq alınmadı. Sumqayıt növbətdə və küncüdən topu oyuna daxil edəcək. Murad Tunar yenidən Murad Hüseyni keçməyə çalışır. Avalıcı hərəkətlər, lakin yox, Sumqayıt buna imkanı vermədi. İsmail topra əlləyir. İsmail ötürməsini İbrahimə verdi. İbrahim özü irəliyir. İbrahim Əli topu uzaqlaşdırır. Əli Əliyev müdafiədə etibarlı oyunu ilə diqqət çəkir. Artıq neçənci dəfədir ki, Qarabağın hücumunun qarşısına tək başına kəsir. Hörmətli futbol azarkeşləri, xatırladım ki, Qol TV-nin əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq bizə dəstək ola bilərsiniz. İndi burada nələr baş verir? Qarabağ cərimə zərbəsi yerinə yetirməlidir, lakin Tunar bir qədər ləngitdi epizod. İndi Medvedev qapıya zərbə indirir, top qapıdan bir qədər aralı keçir. Sumqayıtın heyətində dəyişiklik baş verir. Bəlkə də meydanda ən çox qaçan futbolçulardan biridir Tunar Şirinli, amma indi yerini 11 nömrəli oyunçu Yusif Abbaszadəyə verir. Elşad müəllim də Qarabağın heyətində dəyişiklik edir. İştirak etdiyim, yəni bu oyuna qədər iştirak etdiyim bütün görüşlərdə rəqib qapısına yol tapmış Hüseyin Novruzlu meydana tərk edir. Onun yerinə isə meydana 16 nömrəli futbolçu Bayram Məhəmmədli daxil olur. Qarabağda qapçı dəyişikliyi də baş verir. 99 nömrə Adəm Babayev meydana daxil olur. 1 nömrəli qapçı Səid Bayramov meydana tərk edir. Görüşün ən real epizodu 10 nömrəli oyunçu Muradın zərbəsi və Səidin qurtarışı ilə yadda qaldı. İndi görüşün sonuncu dəqiqəsi oynanılır. 0-0-lıq bərabərlik davam edir. Bütün görüşlərdə qol var, lakin bizim təqdim etdiyimiz Qarabağ Sumqayıt görüşündə hər iki qapılara qol vurulmayıb. Sonuncu saniyələr oynanılır. Hüseyin Vəliyev hər an görüşü bitirə bilər və bitirdi də. Qapılara qol vurulmadı. Hörmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Görüşü sizlər üçün mən Heydər Əliyev şərh etdim. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.